İşğalçı Rus ordusunun hərbi gəmiləri Kırım yarımadasının çimərliklərinə yaxınlaşıb. Eyni zamanda Sevastopol şəhəri üzərindən işğalçıların hərbi helikopterləri uçuş həyata keçirir. Məlumatı Ukrayna Telegram kanalları yayıb. İşğalçıların yarımadada hərbi nəzarəti artırmasına səbəb son günlər Ukrayna ordusunun Sevastopola endirdiyi raket zərbələri və bugün Rusiya donanmasının bu şəhərdə yerləşən qərargahını pilotsuz uçuş aparatı ilə vurması olub. Куда он? И куда?